yəni o ayın sıx vaxtında sadə qaydələrlə demək ki, bu məsələ bu qonunla həll olunur. Ancaq Azərbaycan Respublikasında 24 gün, 24-ə yaxındı ki, bu söhbət edirik və indi isə bir yerə gəldi çıxdı ki, çox söhbət elənmədi. Yəni başınıza deyim ki, vaxtı ilə gəl biz deyirdik ki, araz bu milləti ayırır. Yani, Mən tam əminliklə işte, deyərəm, o tinəri belə qıs qalmadan salam varlıq dövlətinə. Bu gün bizi demək ki, Azərbaycan üçün qürur yandırdı. Eybəzər olduqlar və or bilislər. Sabir də söylədilər. Konfranslar var, qourtaylar var. Nə bilməyə bayraqlar üzərləndi. Mən də o qourtayların çoğunluğunda iştirak etmişəm son illərdən. Orda hər şey var, türk yoxdur. Türk ruhu yox. Eybəzər belə fikirləmiş, e, ədəbəki və öz formasından çıxartmış yalandan bir türk adı və ağdalaşdırılmış, saxtalaşdırılmış mövzular altında bu qruplarlar boyunca həm türk dünəsi türklə, qurultaylarla yalan yalan bu adamların gedəndə beyninə danışıqlarına, həmin konfranslarda, həmin qurultaylarda, əgər Səbi Rüstemxanlıq bir ə, türk dünyası deyilən qurultaylarda, davadan şavadan sonunda, sonunda gücləndirmişdir. O da sabr verib öz israrı ilə çıxış verir dərsə. Aman qoy bu danışdı, aman də söfvəti gəlməsin üçün. Ona görə də başa düşəndə bu Azərbaycan fuquriyyətidir. Biz bu döyəri yaşamışıq. İran adlanan yerdə mənim Azərbaycan menindən olan soydaşlarım şah dövründə eyni bunu biz yaşamışıq. Yəni eyni biz yarib ilki petrolunu yaşamışıq və yaxşı oxumuşuq. Doğrudan da mən deyiləm. Konsorsiyum deyim. Vaxtında biz həm görmüşük, həm yaşamışıq, həm oxumuşuq və əzab və əziyyət nur görmüşük. Elə bir çünü görürəm bir də şeydir. Gözümün qabağında baxıram, elə amma bir fərqi ki, bəli, mütəbiən Azərbaycan dövləti var. Bu da ordan-burdan gətirilmir. Bu millətimizin mücadiləsinin nəticəsidir. Yəni məhtə ilə əgər Azərbaycan Respublikasında bu hərəkət getdi və bu hərəkət türk adyadan tu Azərbaycan adı ilə getdi. Hətta belə türk yəni etkilədi. Və külli Türkiyestanda, doğu Türkiyestanda hansı nüfuz etdilə? Mən gördüm birinci qrupla ilə xalq şəhərinin qrupu. Ondan qaba hərəkət Həmi Bakıya, Azərbaycana bütün türk-türk dünyası başqacır baxdı. Azərbaycana güney etkiləndi. Türkiyə yəni etkiləndi, Balkanlar etkiləndi. Yəni bu missiyanı Azərbaycanın üzə dağıtdı bir həddəcə. İndi özünün başına nə gətirdilər? Qarabağı aldılar, sonrasından oqullar milliyyətlərin əlindən verdilər bir dənə demək şey saxta demokratlara, baba üçristə bürokratlara və gətirdilər bir yerə çıxdılar ki bu günləri mənim öz üzüma açıqdıyən rəsmilər deyillər ki sizi burada sevirik. Sizdən pullar gəlmir ki, sənin kimi mədəniyyət milləti yoxdur. Azərbaycanda bütün qapılar bizim yüzümüzə açıq. Bu millət bizim millətdir. Amma iş həllərində olanlar, pul həllərində olanlar nə deyirlər? Biz sizi sevmirik. Yəni quralı mənimsi, riqləri özəlləşdiriblər, özləri demiş ki, özəlləşdiriblər. Əllərində silah. Amma heç bu bayraq dalğalanmır. Söhbət bundan gedir. Davanın mahiyyəti nədir? Savaşın mahiyyəti nədir? Savaşdır. Bu savaşın, bu davanın mahiyyəti Türkün davasıdır. Və istər istəməz də biz özümüzü şişirtirik. Bu missiya bu dəfə Türk Azərbaycan Türklərinin. Əgər Azərbaycan Türki bu missiyanı yerinə yetirməsə, Türkiyəni bundan artıqlaq bəlayə salacaq siz bilirsiniz ki əgər bu günləri Azərbaycan Respublikasında, bizim öz dövlətimizdə deyirlər ki, amanlı türk lidən danışılmasın. Əgər açıq da deməyəndə onu bir türlü deyilə. Burda türk lərə əbələ meydan verilir ki, türk milliyyətinə yox. Qorxunla qədər açıq da deyirlər ki, bəyənmir, sevilmir söhbəti. Amma eyni zamanda görürsək, bunlar dövlətlər arasının müsafətdən danışanda Türkiyə Cumhuriyyəti dövlətdəvətinin madı ilə, varı ilə, pasportu ilə patıldıran adamlar ve Türkiye'de 30.000'den artı cocunu, bəbəyi, müəllimi, həkimi, e, demək ki, sadə insanları öldürənlər gedirlər İstanbulda şurt konfransı boyundan, gedirlər demək ki, ən yaxın ölkələrdə boyundaq. Hələ demək ki, adları terrorist listasından çıxmadan bizim soydaşlarımız birilər. Vaxtı ilə ki demək dəyərdilər ki bu peyşəkəni bəyənmirik. İndi ocalan zindandan məs'ubarızanlı da Cəlal Qarbandan Zibarvui də və Suriya demək kürdləri də hamsını yerə yox. Hamsını yığırdılar və birinci İstanbulda ayırdıran sonra da gətirəcək Ərbilə. Gələn həftədə bunlar demək böyük konfrans qurulur. İran adlanan yerdən Kür Demokrat Partiyası, Suriyadan və PKK başdır. PKK da özü də demək öz hegemonculuğu var. Mən bu şərtləri məsul orzana nə də oyunyana vurdu bəyləri çoxu bilir. Dedərük biz bunu bacarıq və, və bu da demək bütün kürdün ay sabahı. İndi görəsə Əsad bəy də orada söylədilər. Yaxşı bu kürlüy sabahı belədir. Onda bə, bizim duruğumuz nə olacaq? Birincilərdən biz idik, birincilərdən. Dağdadı ki, burada çox adamda ələ saldılar. Babək bəyli və bə dostlarımızla biz suuna gedəndə bu İcvasın qabağına dedilər ki, ələ salıbtdılar. Hə, deyir, "Uyrumaya görə quruyur." Yəni yəni? yəni? İndi 30-75% gedib tam qurudacaq. Deyirlər ki, gözləri deyir 6 milyon nəfər, amma orada 16 milyon nəfər Türc bir zaman Məhəmməd Rıza dövründə 60-cı illərdə, yəni ondan qabaq bir şəbəkə hərəkəti şəbəli idi. Hansısa demək ki, dilər kimi dəcərə pərəngərən edirən sonrasından cəldə demək ki Məhəmməd Rızanın ikinci dövrü ağ inqilabı dövründədir. Azərbaycan türkünü 25 faizdən artıq ağ inqilab adı ilə Bütün Azərbaycanın Şirvanı, Qarabaxları hər yanda görürdün. Bir əfərin olduqda bir dənə səb qal, kostumu da çində idi amma bu türkdü ya. Təbrizdən Ərdəbildə liderciyim 200 kilometrə geri uzaqlara fəaliyyət göstərmək, fəaliyyət göstərəcək. Bu indi 3-cü aşamada cinə bula Azərbaycanın tarixinin yeri. Azərbaycan türkünün məvasından insanlarımızı yordan lidercil salacaq, heç bir şeydə eləyə bilməyəcək. Fabio deməli 900 milyon dollar. Hamio 1 milyard tünəndən milyardlarla tünə. Hani Yə, demək ki, deyirlər ki, məclisdə orada ağ gül verilmir. Son həftələrdə söhbət bunlarlandı ki, Əhməd Ənəcəl dövləti o Xaməneyinin gözündə bəbəy olan dövlət milyardlarla məniсей pulu Əhməd Ənəcəl dədəsinin qəbrinə gətirib pulu. Bu adam ki, demək ki, ə, iki otaqlıq bir ev vardı, indi ə, İran universitet açır. İran universitet açır. Universitet. Mən bunu rastlıq verirəm. Desəm bu milyardlarla puluvarlar gətirir. Yəni hər kəs o məmləkätdə çalıb, çalır, çox da qəşəng yola salır. Vaxta görə millətinə adı salır. Əhməd Ənəcadrla xaməreyi boğuşacaq, göy yerə gələcək, heç bilə söhbət deyil. Əhməd Ənəcadr o xaməni çağırdı, çox təşəkkür elədi, çox da belə qəşəng yola saldı və təəriflədi. Niyə? Çünki o rejiminin ciçli neçə ideoloji çıxadını ağlayan elə o adamlardı. Bu təhdidlər vuranlardı, bu terroru demək ki, dünyaya yayanlardı. Və indisə başqa biri gəlir. Gələn həftə bazar, bu həftə bazar günü nahardan sonra demək ki, biri gəlir, biri gəlir. Fərq etməsin. Khatəmi gələndə o zaman. Mənə o 95-ci ildir hansı ildə? Sonra idi o. Onda mən dedim ki, ki, İran qabığı dəyişir. İran və ayrı bir haisə adlanır Khatəmi deyir ki, İran adlanan yer bütün İranlılardır. Ondan sonra gələcək belə olacaq. 22 milyon səsi ilə gəlirəm. Nəyidir Khatəmi? Heç bu dəfə Döşüjó ağanın demək ki, papağına dəyib bunu bir söz qoymadılar o namizədlər qeydiyyatdan keçən günü o da belə idi. Heç ofisindən çıxələcis. Ofisindən çıxələcsmana o adama icazə vermədilər. Hələ İncrasiyada da icazə verməcəz. Yəni bu şarlatan 8 il oyunçu var idi və həmin adam bu ruhani idi. Onun zamanında bu ruhani milli təhrikəsizlik təşkilatının başında idi. O zaman İran adlanan yerdə kürk tələbi hərəkətləri vardı. Təbrizdə bizimkiləri vurdular, öldürdülər. Təbrizdə səs çıxmadı. Amma Tehran Universitetində 18 iyul oldu. Universitetin yataqxanasına tələbə göndərdilər. Ordan filimlər də var, insanlar da, tələbələr tutdular, necəsiz mərtəbədə atdılar aşağı. Biz də vurdular, öldürdülər. Bu prizdə səslərlə iştirak edənləri necəsiz elə orda Nubinka ilə Maturseqədə olan oğul tələbələri vuruldular. Bu ruhani O zəda bol çəkəndi. Xarici deyildi, 2 gündən sonra bayır özündə dəfələrlə deyildi. Bol çək, qanizat görə prezidentinə razılığını tutun, vurun, kəsin, nizama səd olmasın. Bunun öz xarakteri, yəni şəxsiyyətində. Məsələn, mənim problemim, Turcin problemidir, nəcis. Oğrum necəyindən qabaq bəyanatla çıxış elədi. Əgər mənim oğrum bəyanatla çıxış edirsə və deyirsə ki, mənim atam cinayətkardır. Eee, cinayətçi deyim, 60-cı illərdə gizli məhkəmələrin başında olub. Bu çhayaq qədər adam öldürmüydü. Sonralar bu adam öldürürdü. Və özünü boldan asırsa, atasının əməllərində görə. Dağırda yazı şahiddir. Bu adam tam bu biləcik, əlaq danışırıb, bazar dinləyicinin bu xamənəyinin, xamənəyinin birbaşa millət təhlükəsizlik təşkilatında təmsilçisidir. Öndərin, əməlləri başlatan cinayəkarın təmsilçisidir. Bu adam xübrələr məclisində orada üzvüdür. Və təkcə bu adamın dərdi nə idi? Bu adam o terminə bilməzdi. <laughs> Malmacızdır. Bu malmacız türkçülüyü açıb açar. Nə olursa, mən gedib Cekistranla, Amerika ilə, indiyələri keçmiş xariclər də hazırlandım. Belə danışdım, belə söylədim. Onların başını belanın batırım onun farması ilə. Şimdi onları uya verdim. Santrifuqlarcı vaxtıyla 30 dənə, 300 dənə idi. Onu peçəmindən gətirdim. Ondan sonra bağ qazandım. Əgər siz qazansanız, vaxt qazandın ki, bu millətləri Allahdır, insanları Allahdır və nə dəyişəcək? Bir dənə 100 bunlar danışırsınız, tanışsınızlar, bəylərimiz yaxşı bilir. 110-cı maddədir. 110-cı maddədə o bir dənə bir tərəfəni vaxt ilə Qumehri üstəydi. Deyildi, əgər 11 milyon nəfər məni sədrə səs veribsə, 11 milyon nəfər bir tərəfə, mən bir tərəfə mənim sözüm keçəcək. Hər bir də ot nəfər var. Kramqə də vaxtıyla atlanır gedirdi parlmana deyildi mən mən varam mən. Ol. Çox adamlar deyildi. Ana hal idi. İndi də o 110-ci maddə deyir ki, hər nə desənsə orda rəhbərin, yəni Xaməneyinin sözü sözdür. Ağanın sözü sözdür. Bala götürür, məclisdə varlımanda bir söhbət olacaq. Əsas məsələlər adına. Bir də nə bu boyla heç pisə yazır. Kağız yazır. Döç bir hökuməti yığışdırılmayacaq. Ağalar məclisi da məclisin çadırında ordan dəfələrdir. Kərrubi indi zindandadır. O deyir ocağı görüb alıdı. Və e, o avanın bir dəna hisbi zə geldi, yazısı geldi. Öç bir hüqumdür. Hökumətin öçüdür. Bu söhbəti yığışdı. Allah deyir ki, təhrizə naziri ki, mən nə olacaq? Siz Xaməneyinin yaratdığı dünyada təşkilatlara bağlısınız. Onun sayına bağlısınız, saylarda sahilə var internetdə bağlı. Yəni Allah insanın bir yalanlıq olmadığı dünyasında belə kimsən Sezar da belələdəndə şey olmaydı. Vaxtilə bu təşkilatların əgər 2 milyon, 3 milyon tümən, yəni onun demək ki, fərqi idi, indi olar milyardlarda. Bular dünyanın hər bir yerində, özəlliklə Azərbaycan Respublikanız tutmuş, Angeri, Günah, Amerika, Necəc, Kanada yacaq təşkilatlar oturdu. Orda adam qoyub başında və elə burada oturan mədəniyyət mərkəzi adına o cinayətçiləri də qoruyub, var edir. Dövlətin döləti içində bir dövlət var. Yəni bu günləri Xanarıya gələcək, Rohanı gələcək. E, demək ki, xatəmi gedəcək Rəfsə. Görün ayan nəcrl oldu ki. Ayan görnəcrl oldu. Rəfsəncana kimi bir cinayətkar. Türkün düşmanı deyilsə bu adam. Bu adamı gətirirlər İran adlanan yerdə gör insanları, millətləri nə günə salıqlar ki? Gör insanlar necə şüurda, o unutقانlığa yol veriblər ki? Həmin İran adlanan yerdə deyir ki, Rəfsəncanı gəlsə idi məmələcə düzələr. Məmələcə nə edincə? Nə etsənəcə? Hansı dövlət məsuliyyəti daşıyır? Qarağlı Əhməd Ənəcət özləri hamısı deyil. 3 günə qoydu gedir. Kim bu məsuliyyəti daşıyır? Deyir ki, bilirsiz, axırda Əhməd Ənəcət çıxıb belə elədi. Mən ikrar etmirəm, ikrar etmədim mən. Ağa nə deyib ona bulaşmıyam. Xatəmədə də, də o cür deyir Rəfsəncan Ədəddə. Amma söhbət istəsinlər bura görünəyə çalışdılar. 33 il işləyirdilər ki, bu rejimi legitim etsinlər dünyada. Bacara bilmədilər. Və daxilə məşru etsinlər bacaran bilimlər. İndi çox tülçülüklə, yalandan oda sözlər. Xaməni ruhanı verirlər qabağa və deyirlər ki, "Da nə istəyirsiz? Amerikalılar da çıxıb deyir. Da nə istəyirsiz? Bə evə ruhanı gəldir düzəldir. Nəyin düzəldəcək? Gedin İran adlanan yerdə olan əsas aparıcıların saytlarına baxın. Addımı açıq razımat edirlər. Ba ruhani. Addını addımına məna boysan, gəl kəmini qaçırsan. Açıq deyirlər. Hamsını yazırlar. Özdə ağanın evindən yazırlar. Bu növlərin bir icazəsi yoxdur. Başqa qüvvələr var, sifah var, ölkənin Misirlə bir-bir oxşayan şey var Misirdə. Misirdə ona keçməyəcəm, başqa mövzu. Misirdə ordunun demək olar şey, ki bazarda böyük rolu var. Deyə bilərəm ki 50% ilə 60-a, 70-ə dək bazarlar iqtisadi ordunun əlindədir. Qədimdən belə oturublar. Geri gələndə də ağanın qulağı ilə gecə, hətta çox gözəl bir də çevrijidir. Dedilər 48 saat sənə vaxt verir, qəla belə vaq verməsidir. Dedilər ki, 48 saat vaxtın var. Sonra götürdülər. Cama gedir ki o marketlərdən şey alır, o ordunun idi. İqtisadi ordunun nədir, nədir? Pul oların əlindədir. İran adlanan yerdə eynisi nədir? Sıpağın əlindədir. İnqilab qvardiyasının əlindədir. İldiyarlarla o və əşyaları ilə, terroristləri ilə həm Afrikaya, Amerikaya gedəcək. Sən burda nəcisəm? Yəni belə bir açıqladır və təəssüf olsun ki, mən baxıram sayta bu günləri Nəzərbayev görür və yeşil bir bəyanat verir, mən də bu inqlorasiyaya gedirəm. Ay Allahsız, sənin orada nə işin var? Tacın taxta yerində. Və ya o bəzi ölkələrdən yazırlar, 40 ölkəni çağırmışıq. 40 ölkədən çağırmışa gəlirlər. Yəni siz gedirsiniz, bilmirsiniz bu zindandan bir nəfəri, bir nəfəri əgər bu rohanı gələndən sonra azad edəsəydilər, elədir arzindanlardan. Amma cinə var olsun bizim türk qardaşlarımızdır Azərbaycanın günəyində. Əgər Azər İran ağrılan yerdə bir türk, kürfəli yer yorazındadırsa, əgər doğu Türkistanda, Uyğuristanda bir türk çiyni zindandırsa, o bizim üzümüzün ağladığıdır. Bu damanın Azərbaycanın güneyində mahiyyət kür dalasıdır. Əgər Azərbaycanın güneyində müstədit olmasa, Azərbaycanın güneyində dövlət yaranmasa kürlüyün fətəhəsi qınılıb Misiyah, Vahli, bu missiya əgər vaxtı ilə Azərbaycanın quzeyinə düşəydi, bu günləri türklük, türk dili davası, Azərbaycanın cününün öhdəsidir. Əgər Azərbaycanın cünüyü bu missiyanı yerinə yetirməsə, Türkiyədə biz olmuşuq. Biz bir türklük olmuşuq, müsəlman qardaşlar birliyin bir parçası. Onların davası yürürdü. Bə nədəndir bu Türkiyədə səsi çıxmır ki, Azərbaycanın cüneyində bizim gənclərimiz. Yeni Cəməhür rəhbəri ki, birbaşa da bir iş gördü. Karichard Karistan Onların dilində deyək. Xaristan, yəni bu məsələnin Babək qalası e, törenlərindən sonra Təbrizdəki o e, İran adına yer qəzetinin adından sonra, Urmiyə gəldikdən sonra, e, Mandəris Ərəqanı -e seçki məsələsindən sonra bu məsələni ictimaiyyətləşdirdi, millətin içinə aparmaqdı əlbəttə. Və ya soydaşlarımıza söylədi. Tehran deyimin çalışacaq. Çox güclücülüklə bu məsələni kənarından necə çəksin? Təbrizə bizim soydaşlarımızı köçürməklə, sayd mətimur ki, birbaşa da Şirəyə gedir. Evin zindanında bura gələn bizim soydaşlarımız o diyor xəbəri gətirmiş zindanda olan. Şirəyə gedib ordakı zindanları da farslardan olan zindanlarda onları əhcəy, yəni bu milli məsələnin pürlüyü bayrağı orada qoruyub evin zindanını. Tehran rejimi bu günləri bizim Azərbaycan Tağriz zindanından aparılan, bir evdə olan azadlıq və siyasi çətinlikdənləri evin zindanına gəmmələnir. Çünki nə bilir ora bias qayədir. Onların canına bir əhlandırmır. Onlara fər geləmir. Elə təmir zindanında o zindanın rəisi belə ki, ölməyəcək. Ölməyəcək. Ölməyir. Çünki onlar belə ölsə, belə onlar ölsə də Azərbaycan türkünün milli hərəkəti bir gündə izəmir addım yacaq. Dava da türkün davasıdır. Ancaq söhbət nədir? Bunlar Hayku ilə gətirəcəklər e, ruhanını, Hayku ilə bu cinayətkarı oturdacaqlar ora. Və dünyaya da belə deyəcəklər ki, gözləyin. Gözləməyəndə fitrət ömrü, yəni o durğunluq deyil, hələ davam edəsi. Amma bir məsələ var. Xanlarbəy. Əgər söhbət sosial ədalətdən gedirsə, əgər söhbət açıqlıqdan gedirsə, işdən gedirsə, açdan gedirsə, onda biz gedəyik farslarla. Əgər təkcə demokratiyadan gedirsə gedəyik farslarla. Farslar da bunu yalvarırlar. Amma bu farsın içində soydaşlarımız var da. Kimsə bax bu iclasda soydaşlarımız vardı. Fars ədəbiyyatında yazçı yoxdur. Bir nəfər farsvena göstərəndə deyin ki, o demək ki demokratdır. Əgər bir millətin dərdini görməyən və onu düşünməyən demokrat vardırsa ki, demokrat ola bilməz. Əgər düşünmürsə. Hayıqars? Baxam görək keçən həftələrdə bizim millətimizi necə təqdir edirlər. Ruhani birinci çıxışında deyir ki, İran adlanan yerdə millətlər yox, millət var. Ölkələr yox, İran. İran var. İran var, millət və o da fars millətidir. Bunu ruhani bu ruhani deyir. Və qalanı da onun danayaca nə bilmirəm o heyiz görürsünüz. Hə bir adam var cığırla professor adına, filosof adına, hamsı da xarici taba təpa ilə, nə kişilər, nə kişilər. Çığırlar ki, Türki təhrir edir. Azərbaycan Türkiyə təqib abırsız tuda partiyası. Da abırsızlığı riyaya məhbud. Türk millətinin düşmanı tuda partiyası vaxtında deyildi. Kəsirin millət, millətlər ölkəsi. İndi bunlar gör nə qədər onlardan da geri qalmışdılar ki, cığ deyirlər ki, İran adlanan yerdə başqa millətlər yoxdur. Millət var kür müddəti var burda. Amma bu millət təbiz verməyəcək savaşa. Bu savaş necə başlıdır? Bu kürdə də, kürd dinə də savaşmalıdır. Bu dığa Erməni ilə də savaşmalıdır. Bu demək ki, farsınla da savaşmalıdır. Kimsizə çıxıb Azərbaycan Respublikasında bəhanə edəcəklər burda. Qardaşlar, Ruhani gəlib də var. Nə istəyirsə, gün elə. Günlə oturu gözləyin də Ruhani gəldi sə gəldi bu 8 il ömürdən gedəcək bu millət asinlə olacaq fars dinini bu millətin beyninə sokacaqlar və bu milləti bərbad edəcəklər, urumiyəni qurbanlacaqlar, təhrizi bərbad edəcəklər. Rəfsəncanlının bir sözü var. Rəfsəncanlı qurbanına çəkdikdə düzdür, razılaşdığıma var onunla tamamilə. Səndən dibliğini qoy, özün çəkib bir başqa tutanı ver qabağa. Oyurdu, o da oynadı. Amma onun qurbanına çəkəndə də narazı olmadı, heç etiraz etmədi. Dedi, mən xala gəlirdim ki İran adlanan yeri Azərbaycanın parçalanmasından qurtarmaq. Rejimi qurtarıram, nizamın davasını, bunların davası, Musaəddinin, Rəfsəncanın, Atəminin hər kəsinin isidir. Davası, davası bunları rejimi qurtarmaq və İran adlanan yeri qurtarmaqdır. Ona görə də bu günləri İran adlanan yerdən o buzusu olan, o buzucun xarişdə de, hamısı deyək ki, əlinə sal. Heç olması İranın parçalanmaqdan qurtarıb. İran parçalanmamasının mənası nədir? Yəni Azərbaycan türküsü olsun, Azərbaycan türkü, türkü haqqını istəməsin və sözümün sonunda. Bu tür davasının özü demokratik bir davadır. Mənə Fars və e, demokratiya gətirməsin. 100 il içində, 100 il içində. Bunlar oğada bizdən çıxınırlar. Oğada ədavət xahi dəvədən də pisdir. Mir 8 imperiya İran adlanan yerdə yaradan türk. Səni azad qaldı. O davların hamısını beyinlərində saxlayır çünki bunlara bu aşlanıqdır. Dərsliklərdə, kitablarda onu yaddan çıxartmırlar. Və bu günlərdə Bu davanı onlar yürüdürlər ki, amandı türkçülər və biz belə olaram. Hər kəs öz yerində oturmalıdır. Ona görə də demokratiya olacaqsa, bu türgün qələmindən, bu var mücadiləsindən çıxacaq dilindən çıxacaq, təşkilatından çıxacaq. Biz layiq olmalıyıq şə. Bunlar 8 il yenidən bizi idarə edəcəklər. Azərbaycan türküni çalışır var idarə edədlər. Təbriz, Ərdəbil bu seçkilərdə nədən oldu? Xatəni 22 milyon gətirirdi. Əhmədənəc 24 milyon gətirirdi və 76 milyon ölkə gətirdi. Düzü çıxdı zəttən biri dedi ki, məşəhdə bir mallacı vazi dedi ki, hər kəs səs verməsə müsəلمان deyil, kafirdir. İran adına yerdə 76 milyon millət var, 45 min də ol səs verədlər. Yox, şahir deyil. Kür buza səs vermədi. Kimsə idi bazarında görən məsləhətinə görə. Amma kimlər Azərbaycan türki bu adama səs verməyib. Biz haqqı deməliyik və mücadilə də davam edir. Mən Sabir bəydən, Fikr bəydən xahiş edirəm ki, imkan daxilində Biz danışmanıq. Bax biz bunu çoxdan arzulayırdıq ki. Hətta bir dürrə xarizəyə gələn, sonradan xarizəyə gələn liderlərdən istəyirdi ki, orada otur. Heç sadələmə, fəqət otur orada. İndi soydaşlarımız siyasi açır. Almay açır bu mücadiləyə girib də biz bu mübarizəni dəstəkləməliyik. Bu soydaşlarımızı tam dəstəkləməliyik. Bu mücadilə siyasiləşdirməlidir. Hətta bax məraş, bəli. Biz Azərbaycanın güneyi istiqlalını qoymuşuqlarında dəyənmişik. İstiqmaldan sonra yol yoxdur. Açıqca danışaq. Bizə çox yerdə deyirlər dostlarımızla. Hələ bunu deməylə biz də de ürəyimizdə isə. Biz açıq deyirik. Biz Azərbaycanın görənli sirli alınıb görmüşük. İstəyirlərsə Ya Rafle Tehran döyəsində, ya bu gün oraya açıq qoysınlar, ya o günki Tehran qarışandakı bu dəfə çox əldən istilaha. Bu dəfə əldən bular uçurdular bilərlər. Quş qafəsində əzab budaqlar. Uçmasa idirlər görəcək bir gün Tehran qarışanda Azəqəzdən belə ona yolu olmayacaq. Onu gözləri biləndə. O zaman da Azərbaycanın istiları labuddur. Türk dünyasının buna havadan sudan fola ehtiyacı var. Ona görə də biz o soydaşlarımızı tam dəstəkləyəcəyik. Hər fikri də ortaya qoysasalar dil məsələsi, mədəniyyət, dildir, o mücadiləmizin bir parçasıdır. Sağ olun, təşəkkür edirəm. Anlamayan, ruhani də yox hey. Belə Xumein üçün xor deyil gələsə də bu dərçəni təqdim edəcək. Təşəkkür